abunə olun. Azərbaycan Respublikası vətəndaşlarının radikal dini ideyaların təsiri altında terror təşkilatlarına və bu təşkilatlar tərəfindən ölkə hüdudlarından kənarda aparılan silahlı münaqişələrə cəlb edilmələrinə qarşı Dövlət Təhlükəsizlik Xidmətinin kompleks mübarizə tədbirləri davam edir. DTX-ın İctimai Əlaqələr Şöbəsindən verilən məlumata görə, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 218.2 və 279.1-ci maddələri ilə aparılan cinayət tətbiqi üzrə əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, Abu İbrahim Dağıstani dini ləqəbi ilə beynəlxalq terror təşkilatlarında partlayıcı qurğular üzrə mütəxəssis kimi fəaliyyət göstərən Azərbaycan Respublikasının vətəndaşı 1971-ci il təvəllüdlü Güləliyev Bəhram Tağıbəyoğlu 2003-cü ildə qeyri-leqal yollarla Əfqanistan ərazisinə keçib və orada qanunsuz silahlı birləşmələrə qoşulub. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.